Ben demişim defalarla ki bütün devlet memurları prezident başta olmakla halkın hizmetçisidir. Bəs buna göre biz bu vəzifədəyik. Buna göre halk mənə etibar göstərib ve mən bütün təyin elədiyim kadrlardan bunu tələb edirəm. Məhz bu inam ve etimad da Sosial Tədqiqatlar Mərkəzinin həyata keçirdiği rəis sorğusunda da öz əksini tapıb, özü də konkret rəqəmlərlə ifadə olunur. Hədəfin studiyasında müzakirə vaxtı, dər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, qonaqlarımızı sizə təqdim edirik. Elşad Mirbəşiroğlu, Milli Məclisin deputatı, Sosial Tədqiqatlar Mərkəzinin sədr mavini. Elşad mən xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Aşəm Balayeva, Sosial Tədqiqatlar Mərkəzinin departament rəhbəri. Və Tahirə Allahyarova, Sosial Tədqiqatlar Mərkəzinin departament rəhbəri, həmçinin idarə heyətinin üzvü. Tahirə xanım, siz də xoş gəlmişsiniz. Aşəm xanım, siz də salamlayırıq bir daha. Tahirə xanım, müxtəlif sahələri əhatə edən əslində bir sorğu idi. Əlbəttə, detallara biz varacağıq müzakirə əsnasında, amma istərdim əvvəlcə bu sorğunun mahiyyəti barədə bir neçə cümlə eşidək. Təşəkkür edirik, yaxşı sualdır. İctimai rəis sorğultusu ənənəsi yaranandan bəri dünyada cəmiyyət həyatının müxtəlif sahələri barədə bu sorğular aparılıbdır. Bunların içərisində inam indeksləri, güvən indeksləri deyilən sahə olduqca aktualdır. Xüsusilə də ötən əsrin 70-ci illərindən başlayaraq dövlət başçılarına, siyasi liderlərə inam indeksi artıq dinamik şəkildə ölçülən bir sahə halına gəlibdir. Nəyə görə? İnam indeksləri nəyə görə ümumiyyətlə aktualdır cəmiyyət həyatında? İnam özü elmi cəhətdən sosial kapital sayılır. Məsələn, biz bilirik ki, Prezident İnstitutu siyasi hierarxiyada ən yüksək ali pillədə duran bir sahədir. Bu, legitim, legal hüququ olaraq. Bəs elə isə Prezident dövlətin, cəmiyyətin dəstəyini, həmin legitim əsaslarla yanaşı, sosial, qeyri-formal əsasda qazana bilirmi? Yəni, hər bir siyasi liderin fəaliyyətində bu həll edici bir rola malikdir. Bu baxımdan bəhs etdiyimiz inam güvən indeksləri Azərbaycanda dövlət başçısının sərəncamı ilə yaradılan Sosial Tədqiqat Mərkəzi tərəfindən ilk dəfə keçirilir və hal-hazırda indi bəhs etdiyimiz inam indeksi 3-dür. Yəni, bu indekslər... Bu ikinci rübə hat edir. Bəli. 2020-ci ilin aprel-iyun aylarını ikinci rübünə əhatə edir. Ümumilikdə inam indeksləri, deməli, prezident fəaliyyətində həlledici bir sosial kapital kimi cəmiyyətin birincisi ona dəstəyini və ikincisi həlledici məqam gözləntilərini müəyyən etmək baxımından strateji bir əhəmiyyətə malikdir. Çünki məhz bu indekslər sayəsində müəyyən etmək olur. Birincisi, ötən dəfəki indekslə bağlı dinamika nə vəziyyətdədir? İkinci, ictimai rəyin münasibəti hansı istiqamətə dəyişibdir? Müqayisələr aparılır. Bəli, bəli, hansı istiqamətə dəyişibdir? Və üçüncüsü, dediyimiz kimi, dövlət başçılarının, siyasi liderlərin, şəxsi keyfiyyətləri necə dəyərləndirir xalq tərəfindən? Bu baxımdan əlbəttə ki, təqdim elədiyimiz, hazırda bəhs etdiyimiz bu inam indeksi 3 olduqca həlledici bir əhəmiyyətə malikdir hazırki məqamda. Çünki biz bilirik ki, 2020-ci il dünyada ümumiyyətlə bir böyük bir bu pandemiya fəlakəti dövrü oldu və bu dünyada liderlərin sınaq dövrü oldu. Çünki bilirsiniz ki, bu, belə deyək, hər 21-ci əsrdə ilk dəfə belə bir hadisə baş verdi. Qlobalaşan dünyada demək olar ki, bütün nəzərlər dikildi liderlərə. O baxımdan əlbəttə ki, liderlərə və onların atacaqları adımlara. Bəli, atacaqları adımlara, öz xalqları necə xilas edəcəklərinə. Və bu baxımdan əlbəttə ki, hal-hazırda mərkəzin bu sonuncu inam indeksi bu baxımdan da olduqca diqqətə layiq bir nəticələr ortaya qoyubdur. İnam indekslərinin cəmiyyət-dövlət münasibətlərində, liderin, yenə dediyim kimi, siyasi keyfiyyətlərinə, şəxsi keyfiyyətlərinə dəyərləndirmək üçün özünün məxsus əhəmiyyətə malikdir. Bizim bu təqdim elədiyimiz indekslər fonunda biz əlbəttə ki, dünyada müqayisələr araşdırırıq və hər biriniz bilirsiniz ki, mətbuatı, medianı dünyada izləyərək yəqin görürsünüz ki, hal-hazırda dünyada liderlik böhranı yaşanır bütün dünyada və xüsusilə vurğulamaq istəyirəm ki, Amerikanın dünyaca məşhur Global Pew Research Araşdırma Mərkəzi və bilirsiniz, klassik çox iki əsrli tarixli Gallup sorğu mərkəzinin nəticələrinə görə, son nəticələrinə görə Amerikada prezidentə, dövlət başçısına inan son 40 ilin ən aşağı səviyyəsindədir. Çox vacib məsələyə toxunmuşsunuz əslində, Tahirə xanım. Bu, rəis sorğusunun
əhəmiyyəti, gələcəklə bağlı əhəmiyyəti. Biz təbii ki, bu mövzuya qayıdacağıq, amma Ayşən xanıma bir sual ünvanlamasın ki, Ayşən xanım, bu keçirdiyimiz sorğu bütün respublikanı əhatə elədi, yoxsa necə? Tək paytaxt ərazisində oldu. Ümumiyyətlə, nə qədər insanı əhatə elədi? Çox əsas vacib məqamını vurğuladınız. Təriqatımız 1212 respondent arasında keçirilmişdi və ümumilli sorğu adlanır. Çünki biz Bakı, Abşeron və 7 iqtisadi rayon daxil olmaqla bütün ölkə üzrə tədqiqat keçirdik. Mən bildirmək istəyirəm ki, bizim bundan öncəki iki belə deyək də, tədqiqatımızda bu bizim üçüncü buraxılışımızdır və bundan öncəki tədqiqatlarımızda pandemiya dövründən öncə olduğu üçün biz sorğularımızı üzbəüz keçirdirdik vətəndaşların evlərinə gedərək müxtəlif kəndlərdə, şəhərlərdə, yəqin ki, telefon vasitəsilə, qəsəbələrdə keçirdirdik. Bəli, təbii ki, məlum ölkədə olan karantin şərtlərini nəzərə alaraq, qaydalara əməl edərək bizim mərkəzimiz tərəfindən bu tədqiqat alternativ üsulla telefonlarla keçirilmişdi və burada biz stasionar telefonlardan istifadə etmişdik ki, hər iqtisadi rayona daxil olan, həmin onun içərisində olan rayonları əhatə etməklə, bütün ölkə üzrə rayonları əhatə etməklə stasionar telefonlara zəng etmişik və təsadüfi seçim əsasında keçirilibdir. Elə mən onu soruşacaqdım, nə üçün? Çünki elə əslində anonim qalır bu tip sorğular, amma bizim, mənim yaşadığım mənzilə də zəng gəlmişdi və mən də o sorğuda əslində iştirak eləmişəm. Bəlkə də doğru olmaz bunu açıqlamaq. Amma artıq rəyin sorğunun nəticələri də açıqlanıb deyə rahatlıqla ifadə edə bilərik. Bəli, çünki biz burada təsadüfü seçmə ona görə deyilir ki, ölkə üzrə hər bir vətəndaşın bu sorğuda iştirak etmə imkanı olsun. Çünki biz burada məhdud bir kriteriya qoymuruq, ona görə də fərqli bütün və bizim sorğumuzun nəticələrinə baxsaz görərsiniz ki, müxtəlif sosial-demografik xüsusiyyətlərə malik olan insanlar iştirak edirlər və burada tam təsadüfi şəkildə nömrələr bazadan seçilir, yəni heç bir müdaxilə olmadan avtomatik şəkildə seçilir və insanlara zəng olunur və bildirmək istəyirəm ki, bizim tədqiqatlarımızda etik qaydalara xüsusilə əməl olunur və respondentlərə öncə tədqiqatın mahiyyəti, keçirilən mərkəz haqqında məlumat verilir, həmçinin nəticələrin necə istifadə olunacağı və insanların təbii ki, adları istifadə olunmadan ümumi nəticələr şəklində gördüyünüz kimi. Və hətta üzr istəyirəm, sözünüzü kəsirəm, və hətta ifadə olundu ki, mənə zəng edən xanım tərəfindən ki, iştirak edib etməmək seçiminiz də var. Yəni əgər vaxtınız varsa iştirak edə bilərsiniz. Mən də əlbəttə ki, iştirak edirəm. Əlbəttə, burada məhdudiyyət yoxdur və belə deyək də, məcburiyyət də yoxdur. Respondentimiz istədiyi vaxtda tədqiqatdan imtina da edə bilər. Bu kimi şərtləri biz respondentlərimizə bildiririk və bundan sonra respondentin razılığını aldıqdan sonra tədqiqat nəticələri toplanılır və bildirmək istəyirəm ki, biz tədqiqatlarımızda ənənəvi sularla deyil, müasir texnologiyaları tətbiq etməklə keçirdirik ki, bu da bizim aldığımız nəticələrin əminlik intervalını artırır və bizim hal-hazırdakı təqdim etdiyimiz tədqiqat nəticələrdə 95% əminlik intervalı və 2,8% xəta əmsalı var ki, yəni bizim tam bütün şərtlərə təsadüfliyə əməl etdiyimiz üçün tədqiqat nəticələrinin reprezentativliyi yüksək olur. Yəni, biz seçməmizi düzgün etdiyimiz üçün artıq bizdə əminlik artır. Nəticələrə toxunmuşsunuz. Yeri gəlmişkən, Eşad Məhəmmə sualım olur ki, Eşad Məhəmmə, prezidentin fəaliyyəti ictimai rəy sorğusunda vətəndaşlarımızın mütləq əksəriyyəti ölkə başçısının inamını ifadə edibdir. Rəqəmlərlə ifadə edə bilərikmi biz həmin məsələləri? Hər şeydən öncə qeyd etmək istəyirəm ki, bütün həyat fəaliyyətinin bütün istiqamətlərində ölkə prezidenti hədəfə yönəlik addımlar atıb. Təbii ki, bu da cəmiyyətin gözləntilərinə cavab verir. Əlavə olaraq vurğulamaq istəyirəm ki, Ulu Öndər Heydər Əliyevin Azərbaycanın dayanıqlı inkişafı üçün müəyyənləşdirdiyi strategiyanın 3 ana xətti mövcud olmuşdur. Daxili siyasi sabitliyin təmin olunması, ordu quruculuğu, milli iqtisadi sistemin formalaşdırılması. Məhz bu 3 amil üzərində də Azərbaycanın xarici siyasi strategiyası qurulmuşdur ki, bugün Azərbaycan bu strategiyanı uğurla həyata keçirərək müasir beynəlxalq münasibətlər sistemində çox dayanıqlı, təsirli mövqələrini formalaşdıra bilmişdir. Artıq Azərbaycan öz mövqələri ilə bağlı yeni siyasi reallıqlar da yarada bilmişdir. Konkret olaraq Ermənistan-Azərbaycan münaqişəsi vəziyyətində bizim yaratdığımız reallıq ondan ibarətdir ki, beynəlxalq ictimaiyyət münaqişənin yalnız Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həllinin mümkünlüyünü vurğulayır. Məhz bu, Ulu Öndərin strategiyasının müasir dövrünün
tələblərinə uyğun olaraq cənab prezident tərəfindən zənginləşdirilərək həyata keçirilməsinin nəticəsidir. Müvafiq olaraq ordu quruculuğu istiqamətində kadr siyasəti, korrupsiya qarşı mübarizə, təhlükəsizlik və xarici siyasət sahəsində ölkə prezidentinin fəaliyyəti rəy soruşulanların böyük əksəriyyəti tərəfindən rəğbətlə qarşılanır, dəstəklənir. Konkret olaraq rəqəmlər üzərindən çıxış etsək, bu mövzulara ayrı-ayrı toxunulacaq hər bir. Qısaca olaraq rəqəmlər üzərindən ifadə etmiş olsaq, qeyd etmək istəyirəm ki, rəy soruşulanların 70%-nin ölkə prezidentinə yüksək inam və etimadı qalıb, əlavə olaraq 24,6%-nin də inam və etimadı artıb. Yeri gəlmişkən, elə biz qrafika şəklində də rejissorumuz bizə təqdim edir, ekranda görürük. Bəli, həm də bilirsiniz, məsələnin vacib tərəfi ondan ibarətdir ki, indiki dövrdə, bunu hörmətli Tarix xanım da qeyd etdi, pandemiya dövründə liderlərin reytingində onların fəaliyyətinə olan İnan və eytimatda artım çox nadir rast gəlinən haldır. Amma Azərbaycan prezidentinə ictimai münasibətdə inam və eytimatda 24,6% artım hesab edirəm ki, bu pandemiya çox dövrü üçündür, düzdür Şəhmət? Bəli, bəli, qeyd olundu. Bu 2020-ci ilin ikinci rübünü əhatə edib ki, pandemiya dövrünü təsadüf edir. Bu baxımda mən hesab edirəm ki, Azərbaycan prezidentinin bütün istiqamətlərdə fəaliyyəti, ayrı-ayrı istiqamətlər haqqında mən geniş təhlil aparacağım, yüksək qarşılanır, yüksək qiymətləndirilir və təbii ki, ictimaiyyətin gözləntilərinə uyğun olaraq həyata keçirilən hər bir fəaliyyət Azərbaycan vətəndaşının rifahına hesablanmış olur, Azərbaycan vətəndaşının rifahının təmin olunmasını şərtləndirir. Cənab Prezidentin də qeyd etdiyi kimi, onun fəaliyyətinin, həyata keçirdiyi siyasətin mərkəzində Azərbaycan vətəndaşı dayanır, Azərbaycan vətəndaşı da buna inanır və müvafiq olaraq da ölkə prezidentinə olan inan və eytimatda yüksəlmə müşahidə olunur. Çox təşəkkür edirəm, Tarix xanım. Keçirilən rəy sorğusunun əhəmiyyəti, gələcək üçün əhəmiyyəti nədən ibarətdir? Zəhmət olmasa bu barədə məlumat verərsiniz. Rəy sorğusunun əhəmiyyəti ümumilikdə belə deyək ki, olduqca böyükdür. Nəyə görə? Dediyimiz kimi, bu rəy sorğusunda xalqın dəstəyindən başqa gözləntiləri. Deməli, xalq hansı sahədə daha yüksək islahatların aparılmasını gözləyir. Xalqın gözləntiləri ən çox nədəndir? Bu özü cənab prezidentin bu mərkəzi yaradanda əsas tutduğu həmin prinsip ki, dövlət dairəçiliyinə elmi əsaslarla idarə olunmanı gətirir. Və bu ictimai rəqsor olan mühüm əhəmiyyətlərindən biri bundan ibarətdir. Siz bir qədər əvvəl o təhlillər və müqayisələr məsələsində toxunmuşdur. Yəni, müqayisələrə gəldikdə burada həqiqətən də ictimai rəqsor olsa, belə deyək, bir sorğu apardıq, bunu ortaya, bu ancaq belə sadə dəyərləndirmək olmaz. Bilirsiniz ki, ictimaiyyətin verdiyi rəq inteqral bir göstəricidir. Burada dövlətin xarici ölkələrlə münasibəti, daxili siyasəti, bütün bunları, yəni insanlar cəmiyyətimiz çox rasionaldır. Bunları müqayisə edirlər, dəyərləndirirlər. Mən bir misal gətirim. Bir ay bundan əvvəl Avropa İttifaqı Şərq tərəfdaşlığının 6 ölkəsi arasında Avropa tərəfindən sorğu keçirilmişdi. Və bu sorğuda Azərbaycan xalqının dövlətə inamı etibarı 82% dərəcəsində aşkara çıxalmışdı. Onu da vurdum ki, yəni cəmiyyətimizdə bəzi cəmiyyələr hətta bundan narazıçılığını da bildirmişdi. Baxmayaraq ki, bu neytral olaraq Avropa tərəfindən keçirilmişdi. Yəni biz burada görürük ki, bir bu deyil, yəni dünyanın ən yaxşı ölkələri olsun, dünyanın doing business-dir, həmin o bütün bu reytinglərdə, iqtisadiyyatla bağlı, siyasətlə bağlı. Bəli, elə doing business-ində yaxın vaxtlarda reytinglər açılmamışdır. Bəli, bəli, yəni bütün bunlar dediyiniz kimi prezidentə cəmiyyətin inamı inteqral bir göstərici olub, onun şəxsi liderli keyfiyyətlərinin cəmi kimi özünü ifadə edir. Bu baxımdan inam indekslərinin əhəmiyyəti olduqca böyükdür. Həm hazırki dövrün qiymətləndirilməsi, həm də gələcək üçün əsas hansı prioritetlər var, gözləntilər var, xalq ən çox gözləndiyi nədir, hansı sahələrdir. Bununla bağlı çox mühəmmiyyətdir. Və siz qeyd elədiniz ki, əslində 70-ci illərdə ötən əsrin 70-ci illərində Avropada, dünyada bu kimi təcrübələr olub. Ayşəm xanım, bizə haçan gəlib bu tutaq ki, keçirilmə məsələsi, Sosial Təhqiqatlar Mərkəzinin rəy sorğusu? Haçana keçirilir bizə? Ölkə prezidentinə olan inam və etimadın öyrənilməsi ilk dəfə ölkəmizdə Sosial Tədqiqatlar Mərkəzi tərəfindən başlanıldı. Neçənci ildə Ayşəm xanım yatmışdır? Bizim mərkəzimiz bilirsiniz ki, bir il yarımdır fəaliyyət göstərir. Ötən ilin fevralından fəaliyyətə başlamışdı mərkəzimiz və artıq, belə deyək də, biz keçən ildən başlayaraq cənab prezidentin fəaliyyətini 3 aylıq intervalda öyrənməyə başladıq ki, yəni cənab prezidentin
müxtəlif sahələrdəki, müxtəlif istiqamətlərdəki fəaliyyətinə vətəndaşların münasibətini, mövqeyini. İndiyə kimi bəs hansı məsələlərdə, digər hansı məsələlərdə tədqiqatlar aparılıbdır mərkəz tərəfindən? Ümumilikdə mərkəzimiz tərəfindən fəaliyyətdə olduğumuz müddətdə 20-dən çox tədqiqat həyata keçirilmişdir və bildirmək istəyirəm ki, artıq bizim əhatə etdiyimiz respondentlərin sayı 30 mindən çoxdur və bildirmək istəyirəm ki, biz ölkənin bütün ərazilərində, bütün iqtisadi rayonların, müxtəlif rayonlarda, demək olar ki, biz bu tədqiqatlar çərçivəsində bütün ərazilərdə tədqiqatlar həyata keçirmişik. Təbii ki, burada da yenə təsadüflik prinsipi əsasında tədqiqatlarımızı keçirmişik və bildirmək istəyirəm ki, biz də cənab prezidentin bayaq bildirdiyimiz kimi müxtəlif istiqamətlərdəki fəaliyyətini öyrənən 3 aydan bir intervalla olan rübrik tədqiqatlarımız var. Həmçinin təhsillə bağlı tədqiqatımız var. Yaşlılara qayğı ilə bağlı tədqiqatımız olub. Cənab prezidentin əhalinin sosial rifahının yaxşılaşdırılması istiqamətindəki fəaliyyətindən bağlı tədqiqatımız var. Pandemiya dövrü ilə xüsusilə vurğulamaq istəyirəm ki, pandemiya dövründə bizim mərkəzimiz aktiv şəkildə fəaliyyət göstərdi. Pandemiya məsələsinə qayıdacaq. Çünki tədqiqatlarımızı əslində davam etmişik. Yəni bu pandemiya dövründə də bizim tədqiqatlarımız olub. Nəyə görə deyirəm qayıdacaq? Çünki əslində pandemiya dövrü çox çox sahəli bir vaxt mərhələni əhatə elədi və bu mövzu ətrafına yenidən qayıdacağıq. Amma Elşad müəllim, keçirilən rəy sorğusunda ordu quruculuğu məsələsi də mühüm bir hissəni əhatə edir. Həmin rəy sorğusu açıqlanandan bir müddət sonra, bir neçə gün sonra bizim əməkdaşlarımız da paytaxtda və eləcə də bölgələrdə bir sorğu keçirdilər əməkdaşlarımız və orada əldə edilən nəticələr, aldığımız cavablar gənclərin, vətəndaşların, ordumuzun, əsgərimizin yanında olduğunu bildirdi və əgər ehtiyac yaranarsa, lazım gələrsə də hətta döyüşə də getməyə ön cəbhədə olacaqlarını da ifadə elədilər. Mən əminəm ki, Sosial Tədqiqatlar Mərkəzinin rəy sorğusunda da alınan cavablar, bizim aldığımız cavablar üst-üstə düşür, düz mütənasib təşkil edir. Doğrudur yoxsa necə? Bəli, tamamilə doğru qeyd edirsiniz. Hər şeydən öncə nəzərə almaq lazımdır ki, Ermənistanın işğalçılıq siyasəti nəticəsində Azərbaycan münaqişəyə cəlb olunub. Bundan başqa Azərbaycan regionun aparıcı dövlətidir. Müvafiq olaraq regional təhlükəsizlik sisteminin elementlərini də Azərbaycan formalaşdırır. Baxmayaraq ki, uzun müddətdən bəri Cənubi Qafqaz təhlükəsizlik sisteminin formalaşdırılması təşəbbüsü irəli sürülüb, amma Ermənistanın işğalçılıq siyasəti bu təşəbbüsün həyata keçirilməsinə mane olub. Buna baxmayaraq, Azərbaycan özünün birbaşa təşəbbüsü ilə yaradılmış platformalar çərçivəsində qurmuş olduğu əməkdaşlıq sistemində regional təhlükəsizlik sisteminin elementlərini çox uğurla formalaşdırıb və regional təhlükəsizliyin məsuliyyətindən irəli gələn vəzifələri də müvəffəqiyyətlə həyata keçirib. Təbii ki, bütün bunlar üçün ordu quruculuğu istiqamətində mühüm addımların atılması vacib şərtlərdən biridir. Müvafiq olaraq Azərbaycan Prezidenti cənab İlham Əliyev ordu quruculuğu istiqamətində bütün zəruri addımları çox böyük uğurla həyata keçirmişdir. Və ictimai rəy də bunu göstərir ki, Azərbaycan Prezidentinin ordu quruculuğu istiqamətində həyata keçirdiyi bütün addımlar təqdirə layiqdir. Bu addımlar Azərbaycanın müdafiə sistemini gücləndirir, regional təhlükəsizliyin tələblərinə uyğun bütün addımları atmağa imkan verir. Yenə də konkret olaraq rəy soruşulanlar rəqəmlərlə danışaq. Rəqəmlər üzərindən danışaq. Rəy soruşulanların 70.7% Azərbaycan prezidentinin ordu quruculuğu istiqamətində fəaliyyətini çox səmərəli qiymətləndirir. 24.6% də əsasən səmərəli kimi qiymətləndirir. Bu istiqamətdə həyata keçirilən fəaliyyətin çox səmərəli olmadığını düşünən də var. Bizim tərəfimizdən müəyyənləşdirilib, amma bu çox az faiz respondentdə müşahidə olundu. Belə ki, 2.5% rəy soruşulanlar belə deyək, əks mövqəni bölüşdülər. Amma məsələnin digər vacib tərəfində vurğulamaq lazımdır. Ölkə prezidentinə olan inam və etimadının artdığını deyən 24.6% respondentin 82% ordu quruculuq istiqamətində həyata keçirilən fəaliyyəti çox yüksək qiymətləndirib. Bu da hansı nəticəyə gəlməyə imkan verir? Bu da o nəticəyə gəlməyə imkan verir ki, ölkə prezidentinin ordu quruculuğu istiqamətindəki fəaliyyəti ona olan inam və etimadın artmasını şərtləndirən əsas amil rolunda çıxış edib. Sizə maraqlı olan digər tərəfi də qeyd edəcəm. Ölkə prezidentinə rəy soruşulanların 2.6% inam və etimadının azaldığını bildiribdi. Amma bu 2.6%-in təxminən 28% ordu quruculuğu istiqamətində ölkə prezidentinin fəaliyyətini çox yüksək qiymətləndirib.
fikir verirsiniz. Çok maraqlı. Mən dediyim məsələyə gəlib çıxırıq. Bizim də vətəndaşlar arasında keçirdiyimiz sorğunlu üst-üstə düşür əslində. Bəli, tamamilə doğrudur. Ayrıca olaraq vurğulamaq istəyirəm ki, Sosial Tədqiqatlar Mərkəzinin keçirdiyi sorğu əsasında gəldiyi nəticələrlə beynəlxalq reyting cədvəllərində əks olunan nəticələr üst-üstə düşür. Bildiyimiz kimi Azərbaycan ordusu bugün müasir dünyamızın 50 ən güclü ordusu sırasındadır. Və təbii ki, Cənab Prezidentin ordu quruculuğu istiqamətində həyata keçirilən fəaliyyəti ictimai rəydə çox yüksək qiymətləndirilib, eyni zamanda beynəlxalq platformalarda da Azərbaycanın bu uğurları təqdir olunur. Çünki aydın dərk olunan reallıq ondan ibarətdir ki, Azərbaycan ordusu güclü olarsa, regional təhlükəsizlik məsələləri də bir o qədər uğurla həll olunur. Çox sağ olun. Tarix xanım, bir məsələ də mənim maraqlıdır özümə ki, bu vətəndaşlardan respondentlərin fikirlərini öyrənir, onlara müəyyən suallar ünvanlanır. Bax, bu sualların hazırlanmasını zəruri edən amillər hansıdır, hansı nələrə diqqət yetirilir suallar hazırlanarkən, ümumiyyətlə suallar kim tərəfindən hazırlanır, bu məsələlərə də zəhmət olsa aydınlıq gətirərsiniz. Cavab verim, deməli, hər sosioloji sorğuların metodologiyası var, anketlərin hazırlanması var. Burada əlbəttə ki, Sosial Tədqiqatlar Mərkəzi həm özünün kadr resursları var, kadrlar korpusu var, həm də ölkədə ən yaxşı bu sahədə qabaqcıl bilikləri olan mütəxəssislərlə də əməkdaşlıq eləyir. Və sorğularda suallar, ümumiyyətlə sorğuların mövzusu necə müəyyən olunur? Əsas maraqlı məqam oldu. Bildirək ki, yəni biz gündəmi izləmək, analitik təhlillər, hesabatlar əsasında bunu aşkara çıxarırıq. Yəni ölkədə problemlərin iyerarxiyası, vətəndaşın ən çox gözləntiləri haradandır. Bunların müəyyən edilməsi bildiyiniz kimi izləyirsə bizim sosial şəbəkə, mərkəzimizin sosial şəbəkə hesablarında suallar ünvanlanır. Xalqa ki, ictimaiyyətə ki, hansı sualları, hansı mövzuları istəyirsə araşdıraq. Və orada biz, əlbəttə ki, o da bizim üçün. Yəni, sosial şəbəkələrdəki qaldırılan məsələlər, vətəndaşlar narahat edən məsələlər də nəzərə alınır. Onu da əsas götürür. Mən istəyərdim ki, sorularımızda o dediyiniz kimi, bax, bu gözləntilər, yəni rəyin iki aspekti, əhəmiyyəti, dəstək, gözlənti. Bu sorğumuzda xalqın ən böyük gözləntisi prezidentin islahatlar siyasəti, kadrlar və korrupsiya ilə mübarizə. Bir də səhiyyənin modernləşməsi ilə bağlı. Bildiyiniz kimi, sorğunun əhatə elədiyi bu üç ayda olduqca mühüm kadr islahatları baş verdi. Məhkəmə hüquq sahəsində, bir çox digər sahələrdə, rayonda icra strukturları ilə bağlı. Və sorğumuzda da tam bununla korrelyasiya alındı və əhalinin yerli icra strukturları ilə bağlı. Məhkəmə hüquq islahatları ilə bağlı, ümumiyyətlə, yəni gözləntilər ən çox bu sahədədir. O məsələləri Eşad müəllimlə ətraflı müzakirə edəcəyik, amma Ayşəm xanımla da digər tərəfdən bir qədər əvvəl pandemiya ilə əlaqədar çıxışı yarımçıq qaldı. Ayşəm xanım, pandemiya vaxtı da sorğu keçirtmişsiniz, tədqiqat aparmışsınız. Onun nəticələr barədə də danışmaq olar. Mərkəzimiz tərəfindən pandemiya dövründə müxtəlif mövzularda, təbii ki, bura pandemiya, əsas mövzular təbii ki, pandemiya ilə bağlıdır, amma ümumilikdə 11 tədqiqat həyata keçirilmişdir və biz bu 11 tədqiqatda yalnız sırf pandemiya dövründə 10 mindən çox respondenti əhatə edərək... Tək pandemiya dövründə 11 tədqiqat keçirdik. Bəli, təkcə pandemiya dövründə, yəni mart və bu vaxta qədərki dövrdə və hələ də ki, tədqiqatlarımız davam etməkdədir müxtəlif istiqamətlərdə. 10 mindən çox respondenti əhatə etmişdik. Burada da təbii ki, pandemiya ilə bağlı tədqiqatlarımız olmuşdu. Burada həm COVID-19-un ölkədə artıq yeni yaranması, yeni yoluxma halları başlayan vaxtlarda, hansı ki karantin şərtləri hələ ki yox idi, sərt karantin rejimi və s. bununla bağlı ümumiyyətlə insanların COVID-ə münasibəti, nə dərəcədə qorxurlar, özlərini necə qoruyurlar, bu istiqamətdə tədqiqatımız oldu. Daha sonra COVID-19 zamanı ailə daxili münasibətlər, ailədə yüklərin bölgüsü, artımı və s. məsələlər, həmçinin xüsusi bir belə deyək də, istiqamət dövlətin anti-böhran siyasəti pandemiya dövründə və bu tədqiqatımız, yalnız bir tədqiqatımız 5 mərhələli tədqiqat oldu və 4000-dən çox respondenti əhatə edən bir tədqiqat həyata keçirildi və bununla yanaşı digər məsələlərdə həmçinin Tahirə xanım çox doğru vurğuladı ki, biz sosial şəbəkələri izləyirik. Bununla yanaşı olaraq gündəmdə olan insanları narahat edən mövzularla bağlı operativ tədqiqatlar həyata keçirdirik və həmin tədqiqat nəticələri təhlil olunaraq müvafiq qurumlara təqdim olunur. O kadrlar yerli kadrlardır əlbəttə, mütəxəssislərimiz. Əlbəttə bizim
mərkəzimizin əməkdaşları, yerli kadrlarımız həm ölkədə, həm də ölkədən kənarda oxuyub və ölkəmizə qayıdıb, ölkəmizdə bu istiqamətdə bu həmdə elə kadr potensialına xidmət edən bir amildir, Elşad məqsəd edən əməkdaşlarımız var. Təşəkkür edirik. Elşad Hanım, Tahirə xanım toxundu o mövzuya. Mən istəyirdim amma yenə qayıdaq, çünki onu detallı müzakirə etmək olar. Əsas məsələni sorğuya baxanda mənim də diqqətimi çəkmişdi o məsələ ki, respondentlərin əksəriyyəti korrupsiya hallarına yol verən vəzifəli şəxslərin cəzalandırılmasını müsbət qiymətləndiriblər. Amma burada bir məqam var. O məqam nədən ibarətdir ki, sorğuya əsasən korrupsiyaya qarşı mübarizə sahəsində hələ də cəmiyyət tərəfindən müəyyən gözləntilər qalır. Bax, istəyirdim bu barədə də sizin fikirlərinizi Hər şeydən öncə qeyd etmək lazımdır ki, kadr siyasəti hər bir dövlətin inkişafının əsas sütununu təşkil edir. Çox yaxşı bilirik ki, kadrlar hər şeyi həll edir tezisi bugün də əhəmiyyətini saxlamaqdadır. Azərbaycanda və müasir dünyamızda kifayət qədər dinamik, sosial, iqtisadi, siyasi, mədəni dəyişikliklər getməkdədir. Təbii ki, bu dəyişikliklər də kadr sahəsində islahatların həyata keçirilməsini tələb edir. Çünki dövlət idarəçiliyi baş verən dəyişikliklərə uyğun olaraq daha səmərəli və çevik olmalıdır. Bu baxımdan Azərbaycan Prezidentinin kadr siyasəti sahəsində həyata keçirdiyi islahatlar respondentlər tərəfindən, vətəndaşlarımız tərəfindən yüksək qiymətləndirilir. Yenə də rəqəmlər üzərindən əsaslandırılmış şəkildə fikirlərimizi qeyd edək. Rəy soruşulanların 53,9% ölkə prezidentinin kadr siyasəti istiqamətindəki fəaliyyətini çox səmərəli hesab edir. Eyni zamanda 32% də əsasən səmərəli hesab edir. Görürsünüz, vətəndaşların mütləq əksəriyyəti bəli, ölkə prezidentinin bu istiqamətdəki fəaliyyətini yüksək qiymətləndirir. Və ayrıca olaraq vurğulamaq lazımdır ki, ölkə prezidentinə olan inam və etimadının artdığını bildirən 24,6%-in də 68,6% kadr siyasəti istiqamətində ölkə fəaliyyətinin prezidentini təqdir edir, yüksək qiymətləndirir. Diqqət yetirirsiniz. Bütün hallarda, bəli, çox yüksək, bütün hallarda, yəni buradan çıxan nəticə ondan ibarətdir ki, kadr siyasəti istiqamətində də ölkə prezidentinin uğurlu fəaliyyəti ona olan inam və etimadı əhəmiyyətli dərəcədə artırmışdır. Və kadr siyasəti istiqamətində təbii ki, müəyyən gözləntilər də qalmaqdadır. Rəy soruşulanların təxminən 6,5% bu istiqamətdə hələ gözləntilərinin qaldığını bildirmişdir. Amma digər maraqlı məqam var. Düzdür, az faizlə də olsa, bu 6,5%-in də müəyyən bir hissəsi ölkə prezidentinin kadr siyasəti istiqamətindəki fəaliyyətini yüksək qiymətləndirib. Fikir verirsinizmi? Bəli. İndi məsələnin korrupsiya tərəfinə diqqət yetirək. Ölkə prezidentinin kadr siyasəti istiqamətində fəaliyyətini az öncə mən qeyd etdim. 53,9% rəy soruşulanlar yüksək qiymətləndirilir. Bu 53,9%-in 81,2% hesab edir ki, ölkə prezidentinin kadr siyasəti istiqamətindəki səmərəli fəaliyyəti eyni zamanda ölkədə korrupsiya qarşı səmərəli mübarizə üçün əsas yaradır. Aydın. Çox maraqlı məqamdır, diqqət yetirin. Ölkə prezidentinin kadr siyasəti istiqamətində fəaliyyəti ilə bağlı hələ də gözləntilərə malik olan 6,5%-in 74,3% isə hesab edir ki, korrupsiya hallarına yol vermiş məmurların cəzalandırılması vacibdir. Yəni, cəmiyyət bunu alqışlayır. Diqqət yetirsəniz, görərsiniz ki, bütün hallarda bu məsələlər üzvi şəkildə çox dəqiqliklə bir-birlərini tamamlayır. Bugün ölkə prezidentinin həyata keçirdiyi islahatlar kursu olduqca dəqiqdir, hədəfə yönəlikdir, cəmiyyətin gözləntilərinə cavab verir. Çox sağ olun. Mən bir məqama buyurun. Əlavə etmək istəyirdim. Kadrlarla bağlı, kadr islahatları ilə bağlı vurğuladınız. Ölkə prezidentinin son dövrlərdə yeni icra başçılarını qəbulların kütləvi informasiya vasitələrində verilməsi, keçirdiyi müvafiq qurumların nümayəndələri ilə keçirdiyi müşavirələrin, iclasların kütləvi informasiyalarda verilməsi, kütləvi informasiya vasitələrində verilməsi də insanlar tərəfindən çox müsbət qarşılanır və xüsusən də cənab prezidentin yerli kanallara verdiyi müsahibələrə toxunmaq istəyirəm ki, bununla bağlı da sorğunuz var. Bəli, bəli, respondentlərin böyük əksəriyyəti 86,4% cənab prezidentin yerli kanallara verdiyi müsahibələri izləyirlər və mütləq əksəriyyət 98% bu müsahibələri çox müsbət dəyərləndirir. Həmçinin insanlar artıq düşünür ki,
Cənab Prezident yeni təyin olunan, məsələn, icra başçılarda və digərlərdə onların qarşısında qoyduğu şərtləri də onların işlərinin birbaşa ictimai rəyin önündə belə deyək, vətəndaşların qarşısında təhlil edilməsi də insanlar tərəfindən müsbət qarşılanır və insanlarda o düşüncə bir daha təsdiqlənir ki, ölkə prezidenti öz fəaliyyətində ictimai rəyi belə deyək də əsas götürür və önəmsəyir. Yəni, konkret olaraq müxtəlif sahələr üzrə ölkə prezidentinin fəaliyyətini qiymətləndirən respondentlər 75-80% ilə hesab edirlər ki, ölkə prezidenti bu və ya digər addımı atarkən, siyasəti həyata keçirərkən ictimai rəyi nəzərə alır. Aydındır. Bir məsələ də var ki, orada mən sualı xatırlayıram. Ölkə prezidentinin fəaliyyəti ilə bağlı məlumatı hardan əldə edirsiniz? Belə bir sual var idi. Bəli, təbii ki. Bax, bunun cavabı bizim üçün maraqlıdır. Nə üçün? Çünki biz Azərbaycan televiziyası olaraq və bu televiziyanın bir əməkdaşı olaraq mənə maraqlıdır bu sual. Böyük əksəriyyət 81% cənab prezidentin fəaliyyətlə bağlı məlumatları televiziyadan əldə edirlər və demək olar ki, yarısı respondentlərimizin bunu sosial şəbəkələrdən əldə edirlər. Əlavə olaraq qısa zəhmət olmasa, çünki artıq mənə bildirilər ki, vaxtınız yekunlaşmışdır. Yəni, bu, bilirsiniz ki, sosioloji sorğular bəzən dəqiq riyazi statistik korrelyasiyalarla bağlıdır və Elçad müəllim onu çox gözəl rəqəmlərlə qeyd elədi. Yəni, sorğuların əhəmiyyəti odur ki, gizli suallarla, baxın, kadr islahatları və korrupsiya arasında korrelyasiyası aşkara çıxartdı və digər səhiyyə ilə bağlı digər məsələlər. Yaxud icra strukturları. Burada son nə əlavə eləmək istəyərdim? Yəni, prezident etimad ilə hakimiyyətə gəlir, dövlət liderləri. İnam indeksi o etimada saxlanılıb, artırılması mı, azalması mı, bunları göstərir. Hazırda prezidentə bu əlimizdəki inam indeksini formalaşdıran əsas müddəalar nədən ibarətdir? Dövlət başçımız son bu ağır aylarda vətəndaşın sağlamlığını seçdi. Bilirsiniz, bir çox ölkələr iqtisadi məqamı seçdi, iqtisadiyyatı önə çəkdi. Dövlət başçısı vətəndaşın sağlamlığını özü üçün prioritet elan edilir. İkincisi, o, cəmiyyətdə milli birliyi həmrəyliyi təmin elədi. Üçüncüsü, bilirsiniz ki, Azərbaycan öz gücünlə, bu çətin dövrdə öz gücünlə çıxdı və bilirsiniz ki, bu mediada da gedib. 150 dövlət maddi kömək üçün dünyaya müraciət edibsə, Azərbaycan heç bir yerə müraciət eləməyib. Nə Beynəlxalq Valyuta Fonduna, nə... Bəli, dünyanın 150-yə qədər ölkəsi müraciət edib. Bəli, bu baxımdan, yəni dövlət başçısı bir daha bu bizim araşdırdığımız 3 ayda, 2-ci rübdə bir daha öz fəaliyyəti ilə sübut edib ki, xalqın ona inamı məhz bu. Sadaladığımız bu müddəalardan qaynaqlanır və yenə də o öz həmin sosial kapitalı qazanıb və daha da artırıb. Çox sağ olun, minnətdaram, dəyərli vaxtınızı ayırıb studiyamızın qonağı olduğunuz üçün. Hörmətli tamaşaçılar, bir daha xatırladım ki, qonaqlarımız Elşad Mirbəşiroğlu, Milli Məclisin deputatı, Sosial Tədqiqatlar Mərkəzinin sədr müavini, Ayşən Balayeva, Sosial Tədqiqatlar Mərkəzinin departament rəhbəri və Tahirə Allahyarova, Sosial Tədqiqatlar Mərkəzinin departament rəhbəri və idarə heyətinin üzvü. Bir daha sizə minnətdaram və bugünkü müzakirəmizi ümumiləşdirsək, rəy sorğusunun nəticəsi belədir. Azərbaycan vətəndaşlarının mütləq əksəriyyəti dövlət başçısına, onun daxili və xarici siyasətinə, Azərbaycan ordusuna, onun gücünə və qüdrətinə inanır. Bu inam isə gələcəkdəki qələbənin və o böyük zəfərin yarısıdır. Növbət hədəfimiz bəlli olanda yenidən görüşəcəyik. Salamat qalın.